Vətən müharibəsi şəhidi Nicat Nağıyevin şəhadətə yüksəlməsindən 4 il ötür. Şəhidin anım günü ilə bağlı onun doğulduğu Salyan rayonunun Qızılağac kəndində tədbir keçilib. Tədbirdə çıxış edən məktəblər vətənpərvərlik mövzusunda şeirlər səsləndiriblər. Daha sonra tədbir iştirakçıları Salyan rayon Qızılağac kənd qəbirstanlığında şəhidin məzarını ziyarət ediblər. Qeyd edək ki, Azərbaycan ordusunun əskəri olan Nicat Nağıyev Azərbaycanın ərazi bütövlüyünün bərpa olunması uğrunda başlanan vətən müharibəsi zamanı Kəlbəcər rayonu istiqamətində gedən döyüşlərə qatılıb. Nicat Nağıyev 2020-ci il sentyabrın 30-da qəhrəmancasına şəhid olub. O ölümündən sonra vətən uğrunda Kəlbəcərin azad olunmasına görə və şücaətə görə medalları ilə təltif edilib. 77 günə tapıldı, neytralda qalmışdı. Axırıncı zəngi 22 sentyabr oldu. Allah bütün şəhidlərin yerin cənnət eləsin, məqamları uca olsun. Mənim oğlum 4 il öncə Kəlbəcər uğrunda gedən döyüşlərdə şəhid olmuşdur. Allah cəmi şəhidlərimizi rəhmət eləsin. Yenə deyirəm, qazilərimizə can sağlığı versin. Allah şəhid analarına, şəhid atalarına bolluca səbir versin.